Ərəstin və yazır ki, 70 kilo qızıl rast gəlmədi mi sizə? Əvvəla bu 70 kilo qızılla bağlı da mən bir neçə kəlmə deyəcəm. Xatırlayanlar bilir, Hürriyyət qəzetində, onda bizim efir yox idi, bir neçə il bundan öncə bizim silsilə yazılarımız getmişdi. Şahin Şıxlinski adlı bir nəfərlə bağlı. Hal-hazırda, bilmirəm, Rusiyanın Çelyabinsk şəhərindədir ya Sverdlovskidə. Sverdlovskidə mən bilə. Orada faktiki olaraq bugün hal-hazırda da diaspora sədri ilə aralarında bir qırğın gedir. Bu, Şahin Şıxlinskinin yaxın qohumları Qazaq gömrüyündə həbs olunmuşdular. Qardaşı idi, xalası uşaqları idi, kirvəsi idi. Baxmayaraq ki, o da Şahin Şıxlinski adallananda o mətbuata açıqlama vermişdi ki, bəs Vüqar müəllim, bizim belə bir şey, Vüqarcı belə bir şey yazdı, əslə mən o adamları tanımıram, amma mən onları fotoların yaydım, bircə fotoların yaydım ki, yəni sübut elədim ki, o adamlar bir-birini tanıyırlar. Həmin vaxtı Qazaq gömrüyündən məlumat verilmişdi ki, diqqətlə dinləyin, bu hər adam bu şeyləri eləyə bilmir, dostlar, ki, biz bunları vaxtı ilə eləmişik. Həmin vaxtı Azərbaycan mətbuatında belə bir informasiya yayıldı ki, Qazaq gömrüyündə təxminən 320 milyona yaxın pul tutulub bir qrup şəxs tərəfindən. Xatırlayanlar bilirlər. 320 milyon manat. Şahin Şıxlinskinin şəxsən Əli Həsənovla, Ramiz Mehdiyevlə, eləcə də hal-hazırda bu günlərim prezident aparatında işləyən Zeynal Nağdaliyevlə, eləcə də xüsusi idarədə işləyən bir nəfər adamla çox yaxşı münasibətləri vardı, dostluq münasibətləri vardı və biz Polşada da bir öldürülən iş adamı ilə bağlı məbuları gətirib calamışdıq ki, Polşada bir nəfər adam güllələnmişdi bir nəfər tərəfindən, Azərbaycanlı idi və güllələnmə səbəbi də Polşa prokurorluğu belə bir məlumat yaymışdı ki, kimlərinsə pulunu oradan gətirib bura yerləşdirməyə, yerləşdirəndən sonra o pulları atmışdılar. Güya buradan killer göndərilib hardansa, hətta o vaxt Azərbaycan bir neçə nazirinin də adı hallarında, onlardan Kamaləddin Heydarov da vardı, Əli Həsənov da vardı, Ramiz Mehdiyev də vardı. Bu Şahin Şıxlinski də belə bir işlə məşğul idi. Ölkədən küllü miqdarda pul çıxardırdı, həmin pulu aparırdı. Deməli, Şahin Şıxlinskinin bir bankı var. Bankın ana bank yerləşir Moskvada, bankın da adını tam xatırlamıram. Onun filialının biri yerləşir Sverdlovskidə, digər bir filial yerləşirdi Gürcüstanda. Deməli, Şahin Şıxlinskinin iki həyat yoldaşı vardı. Biri də Rusudu, biri Azərbaycanlı idi və Rusdan olan bir oğlu vardı. Bir də, deyəsən, bir nəfər qadın vardı ki, o Moskvada rəhbərliyə edirdi. Deməli, bunlar nə edirdilər? Bunlar pulu buradan keçirdirdilər Gürcüstana. Gürcüstan üzərindən banka yerləşdirirdilər. Oradan göndərirdilər Sverdlovskidəki banka. Yəni, öz ailə bankı yaratmışdılar bir dənə, belə bir set yaratmışdılar. Və oradan da göndərirdilər Moskvaya, sonra nə edirdilər, başına hansı külə əliyirdilər, bəlli deyildi. Bu, bizim Azərbaycan məmurlarının puluydu, ölkədən çıxarılan pullarıydı. Həmin vaxtı mənə həddən az çox təziklər oldu. Çox sıxdılar, sıxma boğmaya çaldılar. Mən açığın deyim ki, oh, mən də ehtiyat elədim, artıq işi davam elətdirmədim. Çünki mənim özümün, deməli, ya ortadan götürülmə bir riskim var idi, həyatı təhlükəm vardı, ya da həbs eləyəcəkdilər. Yəni, bu ikisindən biri mütləq olacaqdı. Mən məcbur qaldım, bu işdən geri çəkiləsi oldum. Çünki ciddi şəkildə mənə təzyiq eləyirdilər. Dövlətin ən üst düzeyindəki qurumları. Həmin vaxtı mən nəyi araşdırmışdım, dostlar? Araşdırmışdım ki, Qazaq gömrüyündə tutulan pul 320 milyon deyil. Əslində, 650 milyondan yuxarı puldur. 650 milyondan yuxarı. Bunun sadəcə 320 milyonu ya 330 milyon, dəqiq indi orada 300 milyon olduğunu dəqiqdir. Mətbuata sızmışdı, amma yerdə qalan hamısını ortadan silmişdilər. Bəlkə də ola bilsin ki, bu 320 milyonu verməklə, yəni mətbuata aşkara çıxartmaqla, bəlkə də 3 milyard pul keçirmişdilər Gürcüstana. Zatən mən o gün bir qardaşımızı Elvini, dadı, çıxartmışdım Naxçıvandan, Vasif Talıboğunla bağlı. 300 milyondan yuxarı Vasif Talıboğun pulunu keçirmişdilər Türkiyəyə. 70 kilo qızıl nə mənadır ki, bunun da hələ mən Dubayda görəm ya görməyəm. Ərəstin bəy, fikrim çatır, niyə burada mən dolası ilə fırlana-fırlana gəlir, əmmə? Yəni, həmin vaxtı biz nəyin üstündə getdik və nəyə nail olduq və hansı məlumatları əldə elədik? Onda dəqiq məlumatları əldə elədik ki, ölkədən çıxarılan pullar bu cür adamların əlləri ilə çıxarılır, müxtəlif banklara yerləşdirilir və onun qarşılığında
təxminən 10-20, bəzən bəzi məmurlardan 30% qarşılıq alınaraq həmin pullar bu adamlar dəstən, bu çətə tərəfindən ölkədən çıxarılır. Zaten neçə ildir artıq pullar yox, pullardan xəbər yoxdur. Görürsünüz, dalbadal prokurorluq son bir ayın içərisində kifayət qədər məlumat yaydı. 300 milyon bir, 17 milyon bir, 20 milyon bir, 30 milyon bir, 50 milyon bir. Yəni 1 milyarda yaxın pulun ölkədən çıxalıb geri qaytarılmaması ilə bağlı artıq informasiyalar mövcuddur. Və bunu da çıxardan təbii ki, nə siz deyirsiniz, nə biz deyirik. Çünki bizim bu qədər pulumuz yoxdur. Bəlkə də bizim də bu qədər pulumuz olsaydı, biz də bu adamlar kimi yolumuzu azardıq, xalqın dərisini biraz da dərindən soyardıq və aparıb pulumuzu beynəlxalq banklara yerləşdirərdik.